Salam, xoş gördük hər birinizi. Əziz İdman Bizdə verilişinin izləyiciləri, bugünkü buraxılışımızda Qarabağ haqqında danışacağıq. Təbii ki, bugün böyük oyun gözləyir Qarabağı, tarixi bir oyun gözləyir. Bayer Leverkusen'i qəbul edəcək Bakıda Qarabağ və bu maçdan əvvəl söhbətli edəcəyik, Qarabağın şanslarını dəyərləndirəcəyik. Artıq siz gördünüz, studiyada tək deyiləm, qonağım Azərbaycan Milli Komandasının sabiq üzvü, Azərbaycan Millisinin sabiq baş məşqçisi, veteran futbolçu Yaşar Vahabzadədir. Xoş gördük sizi Yaşar müəllim. Xoş gördük. Çox önəmli bir gündə bugün studiyadayıq. Qarabağ həqiqətən də öz zəfərləriylə bizi sevindirir, təəccübləndirməyə davam edir. Bəlkə də Braqa ilə düşəndə biz düşünmürdük ki, artıq növbəti mərhələ haqqında danışacağıq, amma şükürlər olsun ki, bu baş verdi və indi qarşımızda daha da güclü bir rəqib var. Bilmirəm, bizim bəxtimizdəndir ya nədir? Bu ana Avropanın ən öndə gedən klublarından biri bizə rəqib olub. İstərdim ki, ilk olaraq sizin bugünkü oyunla bağlı düşüncələriniz, gözləntiləriniz nədir? Yəni, bu günlər bizi bir möhtəşəm oyun gözləyir. Yəni, biz hamımız azarkeş olaraq, mütəxəssislər olaraq, futbol ictimaiyyəti olaraq, Azərbaycan xalqı olaraq, Qarabağdan bu günləri biz uğurlar gözləyirik. Yəni, bunu gözləməyə də haqqımız var. Qarabağ bizi bu uğurları qazanır, onu öyrəşdirib. Ona görə də bu günlər mən gəlir hesab edirəm ki, çox maraqlı oyun olacaq. Yəni, Qarabağ komandası, komanda olaraq, böyüməsi üçün belə oyunlar mütləq lazımdır. Belə oyunlardan, yəni nəticədən asılı olmayaraq belə oyunlarla bu komandamız böyüyə bilər, irəliləyə bilər. Yəni Avropada öz sözün, yəni deyib mən hesab edirəm ki, bu gün də öz oyunu ilə onu sübut eləyəcək. Təbii ki, qeyd etdim, rəqibin gücünü qeyd etdim. Rəqibin bir digər tərəf də oldu ki, bir digər amil də oldu ki, bu oyunla bağlı, rəqibin gücünü göstərən digər amil oldu ki, 34 oyunda bu komanda məğlub olmur. Sizcə bu seriya, bu necə təsir edə bilər ümumiyyətlə oyunun gedişatına? Çünki onlar da artıq hər dəfə xəbərli olsun deyir ki, mənim üçün önəmli deyil bu seriya, önəmli deyil, amma bir həqiqət var ki, bu seriyalar olanda həmişə məşqçisi istəyir ki, davam etdirsin. Bunu siz daha yaxşı bilərsiniz. Yəni ki, ümid edirik ki, bu günlər o seriya Qarabağ komandası burada qıracaq. Yəni, bilirsiniz, o hər oyunda bu komanda ki, uğurlar qazanır, qalibiyyəti var, yəni məğlub olmur. İstərsəməz komandada inam yaranır. Yəni, biz də yəni, o qrup mərhələsindəki oyunda, Bakıdakı oyunda Qarabağ öz gücünü göstərdi, yəni ki, Bayer komandasına. Mən hesab edirəm ki, yəni, bu günləri əgər həmin istəkli futbolçularımızı biz meydançada, mübariz futbolçularımızı meydançada görəcəyik. Yəni ki, bu birinci oyundur. Ola bilər ki, Bayer komandası nə isə futbolçular bir balaca da olsa, yəni fikirləşərlər ki, hələ ikinci oyunda var. Amma ki, yenə deyirəm, biz birinci növbədə öz komandamıza inanmalıyıq. Mən inanıram ki, bu günlər Qarabağ ən yaxşı oyunlarından birini keçirəcək bu günlər. Yəni, o rəqibin məğlubiyyət seyrəsinə inşallah Bakıda son qoyarıq. Biz adətən çox müşahidə eləmişik. Digər klublarda, top klublarda, olan seriyaları olanda qırılandan sonra artıq bir neçə oyun uğursuz seriyalar gəlir. Bu, Bayerlə yaşaya bilərmi Bayer bunu? Əgər Bakıda məğlub etsə, mərhələ şansımızı nə qədər görürsünüz? Mən sizə başa düşdüm. Yəni, siz 14-də də, təkrar oyunda da biz bu... Niyə də olmasın? Yəni, yenə edirəm, bu futboldur, hər şey ola bilər. Yəni, bunu... Biz gözləməliyik, buna hazır olmalıyıq. Yəni, haçansa bu gəlib Qarabağın bu, yəni ki, bu yaxınlarda da o komandaların 30 illiyi tarixinə aid bir film nümayişi olub. Yəni, bu komanda bu əziyyətlərdən keçə-keçə gəlib bu səviyyə çatıb. Niyə də bundan qabağa irəliləməz? Yəni, ümid eləmək lazımdır ki, yəni bu uğurlu oyunların davamı gələcək. Siz qeyd etdiniz danışarkən... Bundan əvvəl 2 oyunda keçirmişik qrup mərhələsində Bayer Leverkusenə qarşı. Ümumiyyətlə, necə gözləyirsiniz? Bu oyunların təkrarı yaşana bilərmi? Və yaxud da bizi tamam başqa oyunlar gözləyir? Təkrarı deyəndə ki, yenə edirəm. İki komandadır, bir-birlərini onu oynayıblar. Bu yaxınlarda da bilirsiniz, Qurban müəllim orada olmuşdur. Bəli, görüşmüş. Yəni, daha da yaxşı tanıyırlar bir-birlərini. Yaxından tanıyırlar. Yəni, hər halda... Düzdür, onlar da Qarabağın oyunu hər halda izləyirlər. Bizim məşqçi korpusu da
komandanın oyunlarını izleyir. Yani futboldur, yeni deyirəm, her şey olabilir. Ama ki biz yeni deyirəm, öz komandamıza ümitli olmalıyıq ki bu günleri, yani ki meydanda gələn o azarkeş kütləsi sevincək halda stadionu tərk edəcək. Və Braqa ilə oyunda biz gördük ki, bunu Xabi Alonso da bildirdi. Yaxşı əks hücum futbolu oynayan komandadır Qarabağ. Braqa ilə oyunda heç çəkinmədi rəqibindən. Hücumları daha çox edirdi. Nəinki Braqa, hətta səfərdə də Braqadan daha çox hücum etməyə çalışırdı Qarabağ. Nə düşünürsünüz? Bugünkü oyunda hansı oyun üslubuna üstünlük vermək daha doğru olardı? Çünki Braqa ilə məncə razılaşarsınız. Bayer Leverkusen fərqli komandalardır. Leverkusen daha güclüdür hazırda Braqadan. Bu komandaya qarşı hansı oyun stilini nümayiş etdirmək daha yaxşı olur? Yəni, gəlirəm, hər halda komanda, məsələn, öz oyununa sadiq qalacaq. Bir şey məni, bu Azərbaycan çempionatının axırıncı oyunda, Neftçi ilə oyunda bir şey bizim diqqətimizi oyunu stadiondan izləyir. Diqqətimizi cəlb elədi ki, Qarabağ axırıncı iki qolunu əküzündə vurdu. Yəni ki, ola bilər ki, yəni mən gəndirəm də bu məşqçilərin işləri də ora bizim ərədə müdaxilə eləməyimiz düzgün çıxmaq. Belə fikirləşdik ki, ola bilər, hansısa epizodlar ola bilər, Bayer istər-istəməz futbolçuların ustalığı səviyyəsi, komandanın belə götürəndə hər bir cəhətdən üstünlüyü var. Ola bilər ki, belə epizodlar olsun ki, Qarabağ bu o gördüyümüz Neftçinin oyundakı ək hücumlardan istifadə eləsin. Hələ epizodlar ola bilər. Amma ki, yenə də Qarabağ bu oynadığı oyun ki var, o topa nəzarət, tədricən hücumlara keçmək. Yəni, ondan mənə gəlir ki, Belə başa düşdüm ki, Qarabağ Neftçili oyunda artıq Bayerli oyuna hazırlaşırmış. Çünki orada istəyirdi Neftçi, rahat imkan verdilər Neftçi oynasın, hücumlara keçsin. Bilirsiniz, axırıncı o oyunun axırıncı dəqiqələrini 3 dəqiqə, 4 dəqiqə. Neftçi tamamilə hücumdaydı, onu mən də fikirləyirəm. Arxaya çox oturmuşdu, bəli, arxaya. Yəni, heç vaxt görmədiyimiz Qarabağ. Bəlkə də buna hazırlaşırdılar, Bayerlən oyuna hazırlıq idi. Yəni ki, ola bilər, hər şey ola bilər. Yəni ki, onların fikirləri də onu, bu epizodlar gözə çatdı. Yəni, biz də Məşqçilər Korpusu oyunu bir yerdə izləyirdik. Yəni, öz aramızda müzakirə edirdik. Yəni, Qarabağı bu qədər, yəni ki, 3 dəqiqə, 4 dəqiqə müdafiə edək, arxada oturur, sonra 2 dənə sürətli ək hücumlar, o sürətli ək hücumlarda da onun axırlarıdır, 90-cı dəqiqələrdir. Yəni, orada 4-5 futbolçunun yəni, oyunun axırlandı, o sürətdə irəliyə çıxması. Özü də müdafiəçisi də, mərkəz müdafiəçisi də çıxdı, Tia Silva da. Özü də belə oldu ki, Tural qol vurdu 3-cü qolu. Sonra yenə də 4-cü qolda Veşoviç idi. Yox, Leandro Andrade. Andrade qol vurdu. Bəli, bəli. Tia qoydu, zərbəni vurdu səhvəmsə. Qapısı dəf etdi, sonra Leandro vurdu. Boş qapı, bəli. Yəni ki, hücumda görsənədir ki, müdafiəçilər də qoşuldular. Yəni, ola bilər, yəni ki, bu bizim indi fikrimiz deyil. Yəni, gəlirəm, Qurban Məhrim nə fikirləşir, nə İndi rəqibə qarşı necə oyun qoyacaq, indi hər halda olar özü. Yəni ki, bizim burada nəsə deyib, müdaxilə eləməyimiz mənim bilirəm ki. Çox maraqlı bir nöqtəyə toxunduz müdafiəçilərin hücuma qoşulması və bugünkü oyunda bizi narahat edən önəmli bir məqam var ki, Elvin Cəfərquliyevin olmaması və Romao'nun olmaması. Son oyunlarda da gördük ki, çox formadadılar və müasir futbolda gəlin qəbul edək ki, cinah müdafiəçisi çox önəmlidir, hücumlara çox fayda verir, Elvinin də formada olduğunu görmüşdür. Necə düşünürsünüz, bu itkilər nə dərəcədə komandanın oyuna təsir edə bilər? Elvin olması yəqin ki, Toral oynayacaq oyun mövqeyində. Yəni, Tural oynayacaq. Yəni, bilirsiniz nətərdir. Əsas Romao oynayırdı, hər oyun oynayır, əsas heyətin oyuncusudur. Yəni, beynəlxalq oyunlarda oynayır. Düz çempionat oyunlarında olurdu. O rotasiya eləyirdilər. Yəni, Andrade oynayırdı, Almeida oynayırdı, Patrik Andrade. Bəli, bəli. Amma ki, beynəlxalq təcrübə tamam başqadır. Evet. Azərbaycan çempionatının oyunlarındakı o oyunlar düzdür, oyun tonusunu saxlayır, amma ki təcrübə baxımından biraz onlara gedir. Tural müntəzəm oynayır, məsələn, çempionat oyunlarında da, bu Avroliq oyunlarında da həmişə ehtiyatda, qalanda da meydançada olur, həmişə iştirak edir. Burada bir dənə mən özüm belə fikirləşirəm ki, o Zübirlə Cəfərquliyevin tandemi
yaxşı alınır. Yəni Tural çoxdandır o mövqeydə oynamır. Ola bilər ki bir balaca anlaşılmamazlıq. Amma ki Cəfər Quliyev olanda Zümrüt həmişə onu məsələn bilir ki haçan gəlir, haçan açılacaq, hara açılacaq. Yəni ki o oyun epizodları ola yaxşı bir-birlərini tamamlayırlar. Bu cəhətdən ola bilər Tural üçün biraz yəni çətinliyi olsun. O çətinliyi yəni deyirəm, yenə deyirəm ki Tural özü də yəni oynayıb bu mövqelərdə dəfələrlə yad mövqeydir onun üçün. Yəni yığma komandada da klubda da ola bilər nəsə bir bala biraz nəsə yəni ki özlərini biraz yəni bayırdı narahat hissetsin. Narahat hissedesinler ama ki yenə deyirəm ki onlar yani Qarabağda bu futbolcular yani ki kimse oynamasa kimse oynasa düzdür. O dərəcədə böyük dərəcədə aralarında fərqlər elə Bədavi Hüseynov da mətbuat konfransı zamanı onu bildirdi ki bizim bütün oyunçularımız təcrübəlidir. O baxımdan da sizin elə dediyiniz anlaşmazlıq ola bilər amma öhdəsindən gələcəklər. Braqa ilə oyundan istərdim sizin ən çox diqqətinizi çəkən oyunçu hansı idi? Ən çox bəyəndiyiniz oyunu hansı oldu? Siz nətər? Bütün komandanı mən qeyd edirdim. Xüsusən də yəni ki Yankovic. Ham onu qeyd edir. Yəni Yankovic meydan sahanın mərkəzində yəni hücumların sürətini qaldırmaq, azaltmaq, bu cəhətdən topla topa çox yaxşı rəftar edirdi. Özü ki, onlar bir dənə Mənniyyət Əbəyla, Eminlə, Cəfər Quliyevlə, Zubiri tandem, Yankovic ilə də Rama. Bəli, çox onlar yaxşı bir-birlərini tandem. Yaxşı sığortalayırlar, bir-birlərini yaxşı başa düşürlər. Yəni bu nüanslar var ki, Ramon yerinə sizcə indi kim daha uyğun? Yəni axırıncı oyunda Patrik Andrade çıxış edirdi. Yəni Patrik o vaxtki dövr olsaydı yəni, onda çox yaxşı olardı. Bir Qurban müəllimin bir müsahibəsi yapmışdı. Deyir ki, harsa zaman futbolçulardan deyir də xaricə getmirlər, deyir gedib orada oynamaqdansa Qarabağda qalıb. Yəni bu burada onların artımı çox olar. Çox. İrəliləyişlər yaxşı, irəliyə gedərlər. Amma deyir, hansısa futbolçu deyir, bizdən gedir, ya yığmada yerini itirir, ya da gedib qayıdır, həmin futbolçu olmur. Bəli, bəli. Yəni, təəssüf ki, o... Həmin Patrik var idi ki, hansı ki biz onu görmüşdük, deyir, məsələn, fikirləşirdik ki, Patrik getdi, orta xəttdə problemlər yaranacaq. Yox, yaranmadı, Roma oldu, Yankovic başladılar. Oyunda, yəni ki, öz yaxşı performanslarını göstərməyə. Yəni, bu cəhətdən Patrik biraz elə bil ki, əvvəl gördüyümüz deyil, Patrik deyil. Və çox maraqlı, siz qeyd edirsiniz, Yankovic. Yankovicin oyununu demək olar ki, bütün dünya gördü də, futbol izləyənlər hər kəs gördü. Təbii ki, Xabi Alonso kimi bir dahi, o da açıq-açıqar görüb. Yəqin ki, bu oyunda ona qarşı daha diqqətli oynayacaq Bayer Leverkusen. Bəs bu oyunda kimin ulduzunu daha çox parlayacağını düşünürsünüz? Kim ön plana çıxa bilər bu məqamda? Yox ki, siz istər-istəməz o Bayer komandası rəhbərliyi də izləyirlər oyunları, bilirlər Yankovici bu qrup oyunlarında da görüblər, digər oyunlarda da görüblər, indi bu Braqaya qarşı oyunda da görüblər. Yəni, mən hesab edirəm ki, komanda şəklində biz bu oyunları, biz bu oyunları komanda şəklində, istər-istəməz hansısa bir futbolçu o liderlik xüsusiyyətləri var, istər-istəməz o hücumçumuz var, Juninho öz üzərinə götürə bilər. Yenə də Yankovic var, Zubir var, Patrik, Leandro Andrade var. Yəni ki, hamısı... Yəni, Ən əsas o meydançada komanda olmalıdır. Oyunun geçişində hansısa bir futbolçu o liderlik xüsusiyyətini göstərə bilər. Və biz danışırıq qrup mərhələsindəki oyunları. Bir yada salaq o oyunlarda hansı nəticələr qeyd alınmışdı. Səfərdə Leverkusenlərə 1-5 hesabı ilə uduzmuşduq. Həmin oyunda Wirtz hesabı açmışdı, Grimaldo dubl etmişdi, Victor Boniface və Tapsoba fərqlənmişdi. Evdə isə Boniface-in yeganə qolu ilə qalib gəlmişdi Bayer Leverkusen və sevindirici bir məqam ondan ibarətdir ki, bugünkü oyunda biz Boniface-i izləməyəcəyik, zədəlidir və Artur zədəlidir, onların müdafiəçisi. Ümumiyyətlə, ötən oyunda biz görmüşdük ki, Wirtz-in
çox gözəl oyunu, gənc Vitsin çox gözəl oyunu var idi. Amma onu da etiraf etmək lazımdır ki, Yaşar Məhəmməd çox keyfiyyətlidir Leverkusen oyuncusu. Bilirsiniz, bu indi futbolçuların atlarını çəkirsiniz. Yəni ki, bu günləri o futbolçular hələ Avropada böyük səs salan futbolçular deyil. Amma ki, düzdür, öz oyunlarla görsədirlər bu günləri ki, hə, yəni bu yəni Almaniya çempionatında birinci yerdə getmək, o mən axırıncı o bir oyunlarına da baxdım, o Bavariya ilə 3-1 tutdular, Bavariya ilə qalib gəldilər. Yəni bu komanda yəni Xavi Alonso öz istədiyi futbola fəlsəfəsinə uyğun futbolçular seçib. Yəni ki biz o futbolçuların adlarını yəni Qarabağdan oynayanda bəlkə də eşitdiyi də, gördüyü də, sonra bizə maraq artdı ki, o futbolçu o komandanın oyununa baxırıq və o futbolçuları başlayırıq tanımağa. Yəni orada hər bir futbolçu istər-istəməz olan ustalıq səviyyəsi, bu ilə deyirik ki, o oynamayacaq, hansı, yəni ki, hər halda onu əvəz eləyən futbolçu da ondan geri qalmayacaq. Yəni ki, istəyəcək ki, o da biraz özünü yaxşı tərəfdən göstərsin, yəni rəqabətdə rəqibini öz komanda yoldaşını üstələsin. Elə Borja Iglesiası gətiriblər, Betisdən Borja Iglesiası gəlib Boniface-in yerinə. O da İspaniyada özündən söz etmiş, İspaniya millisinin elə əsas hücumçularından biridir. Əsas deməyə, hücumçularından biridir. Yəni bu da göstərir ki, komanda nəyə qadirdir. Bizdə hələ İspaniya millisinin oyuncusu olması hələ bəlkə olmayacaq heç vaxt. Və son oyunları da Bayer Leverkusen baxanda, bilmirəm, bizim bəxtimizdən deyə nədir? 6 oyundu qələbə qazanırlar, dayandırmaq olmur bunları. Amma bir fikir var, bilməm, sizin də fikriniz maraqlıdır. Qeyd edirlər ki, bəzi mütəxəssislər, futbol adamları, Bayer Leverkusen bu mövsüm qarşılaşdığı ən güclü komandalar Bayer Münhen və Borussia Dortmunddur. Çempionlar Liqasında bunlar çıxış etməyiblər ki, bunların əsl gücünü görək. İndi ola bilsin ki, indi bu mərhələni keçsələr, istəmərik keçsinlər, inşallah keçməzlər, amma keçsələr Liverpool kimi bir komanda var, onda onların əsl gücü görsənəcək. Bəs bu arada siz nə düşünürsünüz? Biz indi baxırıq da Çempionlar Liqasının oyunları gedir buraya. Valla adam belə baxır ki, deyirsən, bu Bayer Leverkusen niyə orada yoxdur? Elə ondan zəif komandalar, məsələn, gəldilər. Çünki öz ölkələrin çempionu oldular, gəldilər. Yəni, Liverpoolun özünü götürək bu günləri İngiltərə çempionatında. Turnir zədvəndə yüksək. Yəni, hə, orada futbol, bir başqa futbol olacaq. Olağın arasında, yəni Alman, İngiliz futbolu, yəni ki, əsli güc onda, onda görünəcək. Yəni. Bunu mən gəlirəm, hesab edirəm ki, bu günlə Qarabağda ola məcbur eləyəcək ki, onlar əsli güclərini görsətsin, çalışır. Elə bir məqam da var ki, artıq Xabi Alonso müsahibələrində bildirir ki, ötən il yarım finala çıxdıq, bu il daha yaxşısını etməyə çalışacaq. Sanki elə bir ki, onlarda bir az da olsa, düzdür, peşəkar komandadır, inanmıram, amma az da olsa arxancılıq var bu mərhələni keçirəcək. Bu nə qədər təsir edə bilər sizi? Yəni ki, arxancılıq mən yenidirəm. Arxancılıq mən bir əvvələ belə fikirləşirəm ki, yəni birinci oyundur. Bunlar o arxayınçılıq ola bilər ki, ikinci oyunda var. Ev oyunu var. Olması. Yəni ki, onlar yəni ki, evdə oynayanda o böyük üstünlüyü ilə qələbə qazandılar. Yəni futbolçuların beynində o fikir ola bilər. Amma bir şey düşünürəm mən. Bir çoxla fərqli düşünürlər. Kaş ev oyunu birinci səfər oyunu olardı, sonra ev oyunu. Amma mən düşünürəm ki, əksinə, ev oyununun olması yaxşıdır. Nəyə görə? Çünki səfərdə ola bilsin ki, istəməsək də böyük hesab ola bilər, sonra evdə oynamaqdan heç bir mənası olmayacaqdır. Amma ümidlə başlayırıq, daha ümidlə başlayırıq. Yox, ev oyununun başda olması. Ona böyük önəm verməzdim. Biz, məsələn, fikirləşirdik ki, birinci oyun 5-1 uduzmuş, yox. Liverpool 5-1, amma evdə hə, gəlirik oynamağa, komanda ruhdan çözür, amma ümidlər qalır da. Amma Qarabağ əsl gücünü onda da göstərdi olaraq ki, yəni ki, o oyunun axırlarında o 11 metrə, yəni ki, indi elə qaydalar var ki, adam bilmir, əl topu tapır, top əli tapır. Yəni, o 11 metr olmasaydı, yəni ki, oyun heç-heçə gedə bilər. Yəni, Qarabağın burada qol vurmaq imkanları da var idi axı. Qol da vura bilər. Yəni, ona görə ona çox önəm vermək lazım deyil. Bəs Yaşar müəllim, böyük hesablı məğlubiyyət gözləyirsiniz mü? Şər demədən xeyir gəlməz. Ya, bu futbol deyə məğlubiyyət də ola bilər. Heç-heçə də ola bilər, qalib də gələ bilər. Hər şey ola bilər. Sırf bu oyunda demirəm, iki oyunda, birində böyük hesab ola bilər. İki oyuna da görə məndə. Əsas biz gəlir, mən gəlirəm. Biz, əgər biz istəyirik ki, Qarabağı böyüsün komanda, yəni bu oyunlarda, məsələn,
Braga ilə sübut elədi. Həm rəqib meydançasında, həm Bakıdakı oyunda 10 nəfərlə qala-qala 120 dəqiqə, 120 dəqiqənin axırlarında uzatma dəqiqələrində qol vurub mərhələni atladı. Yəni bu oyunlarla Qarabağ böyüyə bilər. Abi indi bu nə fikirləşir ki, böyük hesabını. Hər halda komandamız bu oyuna imkan verməz. O böyük hesab. Yox, ikinci oyunda ən azından. Heç ikinci oyunda da olmaz Allahın köməyi ilə. İnşallah. Və son olaraq istərəm ki, Qarabağın şansını nə qədər dəyərləndirsiniz, mərhələ adlamaq şansını? Faiz olaraq nə qədər? Faiz olaraq demək bir çətindir. Yəni, gəlirəm, bu günləri çox futbol oyun var ki, hamı favorit saydığı komanda bir də gördü, dünya çempionatı olur. Bəli. Favorit sayırsan, bir də görsən, heç qrupdan çıxmır. Bu futboldur, burada hər şey ola bilər. Təki gəlirəm, bu günləri sevindirsinlər bizi, biz hamımız futbol ictimaiyyəti, azərkeşlərini, xalqımız sevinsin bu günləri. Yəni, çox ümidliyəm mən. Elə mən də sizin kimi ümidliyəm, nikmin baxıram. Nəyə nikmin baxıram? Elə əvvəldə dediyim kimi, əgər Bayer Leverkusen'in bu seriyasını qırsa Bakıda, Qarabağ qıra bilsə, mən əminəm ki, mərhələnin keçmək şansı bəlkə 1%-dən 70%-ə qalxacaq. Çünki bu komandaların genetikasında var ki, o seriya qırıldısa, 2-3 onun özlərinə gəlmirlər. Bilirsiniz də, bu nə Qarabağ onu qırsa, o bu seriyanı qırsa, deməli, Bavariya, Almanya çempionatında Bavariyadır. Bəli. Və son olaraq istərdim ki, az vaxtımız qalır. Bir qədər də hazırda siz milli komandalarımızın müxtəlif yaş qruplarını çalışdırmışsınız. Necə düşünürsünüz? Hazırda aşağı yaş qruplarında, milli komanda səviyyəsində vəziyyət nə yerdədir? Vəziyyət, nəsələ deyəm ki, vəziyyət çox da gəlirəm. Məsələm deyirəm də, indi bizim 17 yaşlılarla turnirə gedmişdik Belarusda. Düzdür, komanda təzə 3 gün idi yığılmışdı. Komplet. Bir çox futbolçular var ki, məsələn, o yaş qrupunda. Bizdə İspaniyada hansısa futbol məktəbi var, oradadılar 7-8 futbolçu. Yəni, onları biz dəvət edəyənmədik. Yəni, uşaqlar birinci dəfə idi beynəlxalq turnirdə iştirak edirdilər. Düzdür, oyunları uduzdular. O komandalar, mən gəlirəm, biz bunları sayırıq ki, nə bilim, Özbəkistan, Qazaxıstan yox. Futbol inkişaf edir hər bir yerdə. Yəni, bacardıqlara qədər çalışırdılar oynamağa. Amma ki, yenə deyirəm, o turnirlər, o yarışlar mütəmadi olmalıdır. Biz yəni, 3 günlük təlim məşq toplanışında komanda formalaşdırıb apardıq məsələn turnirlər. Bu, biraz çətinliklər törədir. Yəni, bu cəhətdən yəni, bu aşağı yaş qruplarına yəni ki, diqqət çox olmalıdır ki, yəni, bu günləri bizim milli komandada futbolçuların yaş səviyyəsində baxanda bir çox futbolçular var ki, yaşları yox. Artı olan, əvəzlənməlidir. Onların yerinə hansısa bir futbolçu gəlməlidir. Həm də onlar da oynamalıdırlar da bir çempionatda təəssüf ki. O oyunda əvvəllər limit var idi 21 yaşlılarda, onu da ləğv elədilər. Onlar da ondan da bir çıxmadı da ortaya bir 13 yaş. Yox, indi o əvvəlki devirlərdən niyə çox futbolçular çıxdı da? Yəni o limitə görə oynadılar, sonra öz yerlərini möhkəmləndirdilər. Kimlər indi bacarmadı? Bacarmadı. O, öz günahı idi. Hə, əlbəttə öz günahı idi. Görək, uğurlar arzulayaq Qarabağa. Görək, bugünkü oyunda bizi sevindirər inşallah Qarabağ. Təşəkkürümü bildirəm sizə, studiyamıza təşrif buyurduğunuz üçün. Ümid edirəm ki, sizin dediyiniz kimi nikbin yanaşaq və hər kəs Qarabağa inansın. Elə inam işin yarısı deməkdir. Biz yarısını görək ki, işin yarısını da Qarabağ meydanda göstərsin. Futbolçular meydançıda bəli, bəli. Təşəkkürlər Yaşar müəllim. Bizi ayrılan vaxt sonuna çatdı. İdman bizdə verilişini izləməyi unutmayın. Gələcək buraxılışlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.